Məhkəmə qərarı nə deyim? Məhkəmə qərarı Abşeronun məmurlarıdır hamısı. Abşeron məmurlarıdır hamısı da rüşvətlə. Rüşvətlə 5 minə görüm ev almaq olar. 120 min o ev satılsa 120 minə satır. Deyir 120 minə satacağım amma 5 minə o ev alına bilər. Fikirləşin özünüz. Mən indi çöldə qalmışam. Heç olmasa mənə imkan vermədilər ki, mən şəxsi əşyalarımı götürəm oradan. Şəxsi əşyalarımı. Sizdən xahiş edirəm artıq dərəcədə məhkəmə. Abşeron məmurları hamısı rüşvət xordu. İnanın mənə. Hamısı rüşvət xordu. Sizin həyat yoldaşınız hərbiçidir. İndi harada xidmət edir? Mənim həyat yoldaşım polkovnik leytinantıdır. Kəlbəcər dağlarındadır. İndi bu dəqiqə onun ailəsi görür nə vəziyyətdədir. Və haradadır, qurban o, hani bizim dövlətimiz? Hani dövlətimiz? Nə olar? Səsimə səs versin. Səs versin ki, görsün bu hərbiçinin ailəsi 25 ildir dövlətə, torpağa xidmət eləyir, can qoyur. Gör hərbiçinin ailəsi 6 yaşında, 12 yaşında bu uşaqların, məktəbli uşaqları niyə tökük küçüyə? Kimdə yaşayaq, harada yaşayaq? Mən də gedim Kəlbəcər səngərlərdə yaşayayım. Mən də elə eləməliyəm. Biz səsimizə səs verin də. Kim verməlidir? Hara gedim mən? Yol göstərin də. Sizdən xahiş edirəm. Hörmətli prezidentimizdən xahiş edirəm. Yalvarıram. Mənə kömək eləyin. Mənim evimi qaytarın geri. Xahiş edirəm. Bu şəxsən bunu... Arxivin axtarsız bu maşinlikdir. İnanın Allah'a maşinlikdir. Bəs borc necə yaranıb? Borc 5 min gəlib qızı verib. 5 min pul verib qızı buna. Onu da planlı şəkildə verib. Faizlə. Faizlə bunlar pul verir. Arzu. Arzu Hüseyin faizə Hüseynova faizlə pul verib. Qızı orada kurçoka salıblar. 5 minin üstündə deyib gətir ver mənə evin kupçasın, mən faiz gəlməyim. Onu da aparıblar qızı. Ev kimin adına olub? Ev qaynımın adınadır. Qaynımın adınadır. Şəxsən indi ev onundur. Axı, necə ola bilər ki, qaynınızın adına olan ev satışı? Mənim qaynım etibarnamə verdi ki, sənət dalıcan geçsin. O sənədi də planlı şəkildə biliblər. Bu uşağın əlində sənəd var. Eləcə də alqı satqıda təkcə evdə qeydiyyat olanların hamısının razılığı olmalı. Olmayıb. Heç kəsin razılığı olmayıb. Heç kəsin. Heç kəsin. Uşağa hədə qorxu gəliblər. Öldürəcəm, kəsəcəm, oğlu öldürəcəm, oğurayacəm. Hədə qorxu ilə. Alqı satqı hansı notarist olub? Binə. Bəs niyə binə? Burada Sumqayıt da, Bakıda. Uşaq deyib ki, aparım bura, bu yaxınlara deyib yox. Çünki binədə Ramiz, bilmirəm, Ramiz adında şəxs bundan əlbirdir. Ramiz də maşinlikdir, tanınır. Bütün Abşeron Ramizi də tanıyır. Orada aparıb qızı, orada binəyə aparıblar. Binədə qol çəkdirib. Ev hansıdır, bu evdir mi? Bu evdir. Göstərərsiniz evi. İcra məmurları gedin mi ya buradadırlar? Mən özüm evdə yox idim. Özüm evdən təcil çıxmışam. Şəxsən gəldim, gördüm, məni içəri qoymadılar. İcra məmurları məni içəri qoymadılar ki, mən şəxsi əşyalarımı götürəm. İcra məmurları, bax şəxsən bunu, mən şəxsi əşyalarımı icazə vermədilər. Mehdi bu evi alanda, baxın görün, mən bu evi... Soruşun, bu ev bu vəziyyətdə idi. Bu vəziyyətdə də ördü axı. Gəlin, baxın, mən öz evimə indi girə bilmirəm. Hörmətli prezident, yalvarıram sizə, hərbiçi ailəsi kimi. Yalvarıram sizə. Kim, qarşı tərəf bunlardır mı? Bəli, bunlardır. Xahiş edirəm sizdən. Mehriban xanım, xahiş edirəm. Xahiş edirəm, yalvarıram. Mənim evimi alıb əlimdən. Mehdi Hüseynov, inanın, maşinlikin böyüdüdür. Onun atası Xanoğlan Hüseynov 7 il həbsdə yatıb. 7 il həbsdə yatıb, yardımlı rayonun Korsava kəndindən qovulub. İnanın, axtarın arxivi. Bunlar ailəvi maşinlikdir. Ailəvi, deyir, mən rüşvətlə işləyir bunlar.
xahiş edirəm mənim. İndi icra məmurları var mı ki? Hamısı içəridədir. Bizə icazə vermirlər. Hamısı içəridədirlər. Qapı açıq İşdirəm. İcra məmurlarından çağırırdınız. İcra haqqımız var, artıq qəbul etmişik. İcra məmuru çağırsa icra. İcra məmuru hazır. Gözdə xahiş edirəm. Siz bunu alqı satqı ilə almışsınız. Bəli, bəli. Almayın. 5000-ə alıb. 5000-ə. İnanın 5000-ə alıb bu evi. 5000-ə qızı verib bu 5000-i. Əsaslandırın da, əsaslandırın siz. Mehdi Hüseynovun qızı. İcraçı, icraçı gəlsin, icraçı. İcra məmuru gəlsin də, icra məmuru. İcra məmuru gəlsin, izahat versin də. İcra məmuruna verəcəyim suallar var, qardaş. İcra məmuruna mənim də sualım. Mən səndən istəmirəm, icra məmurunu istəyirəm. Çıxsın, cavab versin. Yorma bizi də. Bu şəxs bizi bir ildir. Bir ildir. İcra məmuru gəlsin. İcra məmuru gəlsin. Sizinlə mənim yoxdur, icra məmuru gəlsin. İcra məmuru gəlsin. Siz kimsiniz? Mən də səhəkim. Yox, kimsiniz desin? Sən kim? Azadlıq qəzetindənsən? Bəli, bəli. Çox gözəl. Onlar tanıyır oğlum sizinə. Mirəlləmli Təzəxan, Məhərrəm. Siz o çəkməyindən nə istəyirsiniz? Nayla, bura gəl. Nayla, bura gəl. Ket, ket, bunu mənə mübahisə yaratma burada. Ay oğul, ay ki. Siz belə çıxardın onu. Bir dəqiqə. Ev sənindir, Nayla. Get, get buradan da. Siz kimsiniz? Bura gəl, gəl buradan. Siz izah edin, siz. Siz danışın. Ben danışacağım. Konuşusunuz. Bunlar mənim medallarıma. Ay qardaş, bir dəqiqə bayrı. Gəl, sən dur. Bura gəl, bura gəl. Bunlar mənim medallarıma. Gözəl. Heylə, durma, qoy, çək, çək. Hörməsi yalı baş komanda. Mən sizdən bir birinci qrup fərdi kimi. Bir beynəlmələr döyüşçü kimi. Bir veteran kimi sizdən xahiş edirəm ki, bu hərbisi ailəsin, bu çölə bayrət tökən insanlardan siz özünüz maraqlanasınız. 25 ildir polkovnik leytinant Xanış Mərdiyev hal-hazırda Kəlbəcərdədir. Ailə başçısı evdə olmaya, ev yəsi evdə olmaya, evin bütün əşyaları tökülüb həyat bacıya, evdə xəstə uşaqlar, evdə iki məktəbli. Bir ildir bu adamların nə işığı yanır, nə qazı yanır, nə suyu gəlir. Hörmətli Ali Başkomandan, mən bilirəm Azərbaycan qanunu gözəl qanundur. Və sizin kimi gözəl bir insan dövlətin başında dayanır. Bu iş mən elə başa düşürəm ki, bu iş müsbət cavabı alınacaq və bu ailə öz evinə, eşiyinə yığılacaq. Bu günləri yenə sizdən bir birinci qrup əlir kimi, bir veteran kimi, bir beynəlmələr döyüşü adı almış bir şəxs kimi mən sizdən xahiş edirəm. Mənim 61 yaşım var. Mən elə başa düşürəm. Siz mənim səsimə səs verəcək və bu günləri bu olunan bu haqsız hərəkət, yəni haqq özünə. Mənim sözüm bu. Beynəlmələr döyüşdü. Mirzəyev Fəxrəddin Səmidbalıoğlu. Mən Nailənin qardaşıyam. Və mən bura qonaq gəlmişdim. Mənim qolumdan tutub bu evdən belə turladılar çölə. Mən özüm özümə nifrət elədim ki, yəni bunların bu hərəkəti nə deməkdir? Mən bunlardan xahiş elədim ki, o evin yəsi gəlsin, bu evin yəsi o evə girsin, evdə olan lazım əşyalarına baxsın, görsün. Amma bunlar mənə imkan vermədi. Bunlar hamısı mənim qolumdan tutub çölə atdılar, xəstə adama. Xahiş eləyirəm, bu işə əncam çəkin. Hörmətli Ali Başkomanda. Deməli, bir sual da verim. Yəqin ki, xəbəriniz var. İcra idarələrində, icra şöbələrində onlarla, bəlkə yüzlərlə icra olunmayan qərarlar var. Bəli, bəli. Bəs nədən oldu ki, bu qərar dərhal icraya yönəldi? Rüşvət. Bunu deyə bilərəm ki, düzdür. Bizim məmurlar gözəl işləyir. Amma məmurlar arasında, prezidentimizin dediyi kimi, məmurlar arasında müəyyən adamlara işləyən məmurlar var. Bunu dəfələrlə hörmətli prezidentimiz dəfələrlə deyib. Lakin mən onu da bilirəm ki, baş qarışıb, gec bir zamanda həmin məmurlar da təzələnəcək və... Biri atıldı, İradə xan getdi. Bunlar çox əməllərini... Getdim.
Bunlar da sizin de bu toyuq düzeler hamısı. Sirka ve mellerinden bunlar el seçecekler. Tez bir zamanda bu işler halli olur. Onlar bir tane bir söz deyin. Ben hürmetli prezidentimizden, hürmetli Azerbaycan'ın, Respublikanın birinci hanımı, Mehriban hanımla ayış edirəm. Benim eğer yoldaşım yanımda olsaydı, ben bu eziyeti görmezdim. Benim yoldaşım onun arvadı eləyib, Arzu Hüseynov eləyib, onun kızı eləyib bu hərəkəti. Ama Arzunun yanında iki dənə Ferrari oğlu, Qarabağ Ferrarisi de olar. Birinci grubu Qarabağ Ferrarisi de olar. Onlar üç dənə oğlu yan bayan, bir dənə əri özü oturur maşında. Ama benim yoldaşım benim yanımda olsaydı, hörmətli prezident, sizə qurban olun. Mən bu vəziyyətə düşməzdim, benim yoldaşım. 24 ildir, 25 ildir torpağa can koyur. Bu ailə bu vəziyyətdədir. Sizdən xahiş edirəm. Siz dediniz ki, xəstə uşaqlar var. Xəstə, mənim 12 yaşında uşağı pisik eləyib. Bak bu eləyib pisik. Mehdi Hüseynov eləyib, Arzu Hüseynov eləyib. Bu pisiki gedin məktəbdən soruşun, məktəb direktorundan soruşun. En yaxşı, en gözəl uşaqdır o, dərs oxuyan. O pis vəziyyətə qoydu ailəni. Bir ildir biz qazsız, ışıqsız yaşayırıq. Ama evimde yaşayırdım. Qazı kəsdi, ışığı kəsdi. Sizden xahiş edirəm. Mənim evimi mənim özümə qaytarın, hörmətli prezident. O hərbiçiyə hörmət eləyin. Hərbiçiyə hörmət eləyin ki, ailəsi əziyyət çəkir. Yalvarıram sizə. Bu maşennikin maşennikliyin üzə çıxardım. Xahiş edirəm sizden. Bunun arxivini axtarın. Bunun atası maşennik olun. Hanım, ay hanım, yavaşın. Kimi aparıblar sizin? Benim yoldaşımı götürdüler, gittiler. Niye? Hiç neden, düz sözü danıştı yine. Ayakkabı, düz söz, ne kokor, heysiz polis. Hükümet yoktu, ay valla, hükümet yoktu. Bunu iddirarsın, bunu görsətəsin. Ne olur, geldi. Özde bilirsen bunun için. Kızı ile bunu... Bunun kızı, bu Mehdi'nin kızı ile arvadı. Bunun kızının başını düşürdüler, kız uşağının. Başını düşürdüler. Onları saldı tora, aldı zaten. Nedir? Evin sənəti. Birinci öz evinin evine, sonra öz evine çekirdi. Bak o arvadıyla kızı oturup o maşında. Ha? Sonra da deyir, əccəb eləyir. Biz onda ağızsız olduk, onun sözlerini çəkərdik teyirdik. Dedi, əccəb eləyəm, mən bu saray Allah. Hökmət dedi, bu da cibim. Bak bu, bundan artık ne deyir? Amma bunun yoldaşı gedib oturup müharibə bölgəsində. Başsız geldiler, bildiler bunun evində heç kim yoxdur, başsızdır. Geldiler belirli. Özde neçə... Bir dakika. Ev bu kişinin, icazası olmadan ağzı, düşünün.